Mən 5-ci sinif şagirdi Əzizadə Rübab. Əziz Azərbaycan əskəri, siz 30 ilə yaxın yatmış xalqı oyatdınız. Siz 30 ilə yaxın olan Qarabağımızın bağlı qapılarını açdınız. Bu tarixi Ali Baş Komandanın müzəffər ordusu öz qanı ilə, öz canı ilə aldı. Torpaq əgər uğrunda ölən varsa vətəndir. Mən fəxr edirəm ki, Azərbaycanlıyam. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır. 5-5 sinif şagirdi Güləzadə Əkbər. Əziz igid əskərlər, sizə vətənin keşiyində bizi qoruduğunuz üçün təşəkkür edirəm. Yaşasın Azərbaycan, Qarabağ bizim bir Qarabağ Azərbaycandır. 5-5 sinifi Umudlu Rəvan. Mən Ali Baş Komandamıza və milli ordumuza təşəkkür edirəm ki, Azərbaycanın bütövlüyünü bərpa etdilər. Qarabağ Azərbaycandır. 5-5 sinif şagirdi Əhmədli Fəridə. Əziz əsgərlər, bu tarixi qələbəni bizə verdiyinizə görə sizə və sizi dünyaya gətirən analarınıza təşəkkür edirik. Qarabağ Azərbaycandır. Sentyabrın 27-sində müharibə başlayanda biz əmin idik ki, mənfur düşmana qalib gələcək və öz torpaqlarımızı geri alacaq. Çox təəssüf ki, ora indi çox dağınıq vəziyyətdədir. Biz inanırıq ki, Ali Baş Komandanımızın səy nəticəsində oralar dirilib dirilibdanlı olacaq. Bir arzum odur ki, Qarabağda, Şuşa şəhərində rəsim sərgisi keçirilsin. Biz o sərgidə iştirak edək və biz o gözəl Şuşa şəhərini ekrandan yox, öz gözlərimizlə görək. 5-5 sinifinin şagirdi Baxşəliyeva Cünur. Ey bu sevinci bizə verən əsgər, biz sizinlə fəxr edirik. Siz təmiz ürəkli qəlblərinizlə bizə bu qələbə sevincini gətirdiniz. Yaşasın Ali Baş Komandanımız Cənab İlham Əliyev. Yaşasın şanlı Azərbaycan. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. 5-5 sinif şagirdi Cüəzadı Namiq. Əziz əsgərlər, bu tarixi qələbəni bizə yaşatdığınıza görə sizə və sizi dünyaya gətirən analarınıza çox təşəkkür edirik. Analarınızın və sizin önünüzdə baş əyirik. Vətən müharibəsində möhtəşəm qələbənizə görə bütün Azərbaycan xalqını təbrik edirəm və mən də bu qələbəyə görə Qələbəyə Gedən Yol adlı rəsmini çəkmişəm. Salam, mən Əlirzə Tayyib, 295 sayılı tam orta məktəbin 5-ci sinifini şagirdiyim. Biz 44 gün ərzində düşmən tapdağında olan torpaqlarımızı azad etdik və biz dünyaya gücümüzü göstərdik ki, biz güclüyük. Qarabağ bizimdir, Qarabağ Azərbaycanındır.